Əfsər müəllim, minalanmış ərazilərin, xəritələrin verilməməsi məsələsini xüsusilə vurguladınız. Bu işin bir istiqamətidir, amma gəlin sırf dünən baş verən hadisəyə fokuslanaq. Təbii ki, o ərazilərin xəritələri olsaydı və onlar bu cinayətlərini davam etdirməsəydilər, belə bir hadisə yaşanmazdı. Sadəcə başqa bir prizmadan məsələyə baxaq. Dünən o hadisə yaşandı, bizim iki jurnalistimiz şəhid oldu. Media şəhidlərinin onların bu prosesdə zərər çəkməsinin dünyaya, ictimaiyyətə çatdırılması və xüsusilə də beynəlxalq hüquqda bunun qiymətləndirilməsi məsələsinə gəlin toxunaq. Axı bu kiçik bir hadisə deyil, jurnalistlərin ölümü, şəhid olması. Çox doğru buyurursunuz. Əlbəttə ki, bu yəni bizim ilk növbədə yenə də bu media xətti ilə qeyri-hökumət təşkilatları vasitəsilə bu məsələni daha da genişləndirmək lazımdır hesab edirəm. O cümlədən bizim yenə də hökumət orqanları vasitəsilə, jurnalistlərin hüquqlarına müdafiəsi ilə, müdafiəsi üzrə beynəlxalq təşkilatlara müraciətlər artıq verilib və bu iş genişləndirilə bilər. Amma burada konkret olaraq hüquqi məsuliyyətdən söhbət gedirsə, hesab edirəm ki, bayaq ifadə etdim, o İraq-Küveyt məsələsindəki o reparasiya komissiyasının fəaliyyəti Azərbaycan tərəfindən də, yəni belə bir qurumun təsis olunması Azərbaycan tərəfindən də təşviq olunmalıdır. Yəni buna getmək lazımdır ki, yəni bu proses davam edəcək. Ermənistan bizə o ərazinin xəritələrin, binalanmış ərazinin xəritələrini vermək istəmir. Yəni burada da onu bayaq ifadə etdim, qəyyumu da var. Gördür, Azərbaycandan gələcəkdə daha çox, belə deyək, güzəşlər istəmək üçün bu xəritələrdən istifadə olunur. Və bunun da qarşısının alınması üçün Azərbaycan daha konkret addımlar atmalıdır. Yəni bu məsələni biz hesab edilən beynəlmiləşdirməliyik. Yəni beynəlxalq qurumlara bu ilə bağlı müraciət etməliyik və konkret ümumiyyətlə təzminatla bağlı yalnız bu məsələdə deyil. Bütövlükdə Azərbaycana vurulmuş zərərlə bağlı təzminat komissiyasının formalaşdırılması üçün BMT qurumlarına müraciət olunmalıdır.